1918-ci ilin yazında Ağdamın Nəvrəsə kəndində bir məclis qurulur. Qarabağın tərifpərverziyaları, şair və nasirləri də burdaymış. Kiçik bir kənddə gerçəkləşən məclisə məşhur sənət adamları da dəvət olunmuş. Həmin məclisə məşhur xanəndə Seygah İslam, gənc şagirdi İsfindiyarla birlikdə gəlir. İslam Abdullayev pəncərənin önündə o dövr üçün yeni sayılan qramafon cihazını götürür. Qramofondan Təbrizin məşhur xanandəsi Əbülhəsən xanın səsi gəlir. İfa başa çatdıqdan sonra müəllim özünü gənc şagirdinə tutur. "Stat, İsfindiyar, sən də belə oxuya bilərsənmi?" İslam Abdullayevin bu müraciətindən sonra arayə ani sükut çökür. İsfəndiyar təşəkkür xanəndə tərsində, iyni ilə Əbülhəsəm xanımın xoduğu kimi şahnəsi ifa etməyə başlayır. Divar boyduzulmuş, çini və şüşə qablar xanəndənin səsinə sanki səs verirmiş kimi cingildiyir. Heyrətə gəlmiş qonaqlar bir ağızdan deyillər ki, əsl xanələ budur. O gündən sonra İsfəndiyar müəlliminin xeyrduası ilə xan şüşəskiləgə bilə oxumağa başlayır. Səhbət sağlamlığında əfsanələşən xanəndə Xan Şuşenskidən gedir. Azərbaycanın Demokratik Respublikası elan edildikdən sonra 1919-cu ilin iyulunda Xan Şuşeski hərbi xidmətə çağırılır. Qısa bir müddətdə Gəncədə hərbi təlim keçir. Sonradan cəmrühiyyətin ilk hərbi naziri Xosrov bəsulxanov onu tanıyır. Xan öz sənəti ilə yeni yaranmış müstəqil respubliyəyə daha çox xeyir verə biləcəyini söylüyor. Xosrov Bey məs bu müəssisəni gətirərək xan riskini hərbi xidmətdən azad edir. Amma Qarabağın general qubernatoru onun qarşısına şərt qoyur. Deyir ki, vaxtaşırı hərbiçilər qarşısında çıxışlar etməlisən. Xan general qubernatorla razılaşır. Xan şeşki bir müddət Gəncədə və ətraf bölgələrdə çıxışlar edir. O Gəncə qiyamından sonra yenidən Qarabağə qayıdaraq Ağdam şəhərində məskunlaşır. Gənc yaşlarında evlənəsə də, bu evlilikdən övladı olmur. Həyat yoldaşının təəkküdü ilə sonradan yenidən evlənir. Həm evlilikdən Bəym xanım Zümrüd, Səadət və Aslan oğlu Hüseyn Hacıbəyli xanın musiqi təhsili almaq üçün İtaliyanın Neapol Konservatoriyasına göndərilməsini təkid edir. Oxuduğu muğamlara sədaqətli olan xanəndə ailə vəziyyətini, atasının qoca və xəstə olmasını bəhanə gətirir. Beləliklə xan İtaliyadakı vakalçılıq təhsilindən imtina edir. Xanəmi öz yaradıcılığında Hüseyn Cavidin qəzəllərinə geniş yer ayırmış. Ona görə 1937-ci ildə hökumət nümayəndələrinin qəzəbinə tuş gəlir. Bir il müddətinə səsə alınaraq kütbəv yerlərdə, el şənliklərində və rəsmi tədbirlərdə oxumasına qadağa qoyulur. Bu səbəbdən də 1938-ci ildə ona qarşı mədəni veto tətbiq olunur. Muğamxanı Moskvada keçirilən Azərbaycan ədəbiyyatı və incəsənət on günlüyünün iştirakçıları siyahısından kənara çıxarılır. Həmin dövrdə Azərbaycan Respublikasına rəhbərlik edən Bağırov Xan Şişskinin tədbirlərə katılmamasının səbəbini soruşur. Ona Xan Moskva dekadasında iştirakdan imtina etmişdi cavabı verilir. Bu cavab Bağırovu çox qəzəbləndirir. O, Xanın barəsində qəti cəza tədbirinə qərar verir. Amma qısa müddət sonra məsələni aydınlaşdırır. Khonshinskiye xoş münasibət bəsteyən bir qrup zialı respublika rəhbərinə həqiqi vəziyyəti söyləyir. İsvendiyarın kütləvi və dövlət tədbirlərində təmənasız göstərdiyi xidmətləri dövlət başçısına izah olunur. Sora Bağirov xanın o dövrdə yaşadığı Ağdam rayonundan 24 saat ərzində Bakı şəhərinə köçürülməsinə əmr edir. Bağirov onun filarmoniyada işlə təmin olunması barədə göstəriş verir. Khanushkinski ailə üzvləri ilə birlikdə təcrübə olaraq paytaxta köçürülərək mənzillə təmin olunur. Khanushkinski yeganə şəxsdir ki, əməkdar artist statusu almadan 1943-cü ildə Birbaşa xalq artisti adı ilə təltif edilib.